gece görüşdü. Niye belə geç? Belə mi axtarar adam adamı? Sənin gözlərində bahar buludu, mənim ürəyimdə payız axşamı. Bu necə talidir, bu necə baxtdı. Hardaydın yaşımın gözəl vaxtında? Tanrının lütfü mü səni göndərib çox heyif saçımın xəzəl vaxtında? Ağrı acılıdır ömrün qürubu, nə vaxtı təngiyir sinəmdə ürək. Bir gün biləcəksən necə çətindir üşüyən bir qəlbi isidə bilmək. Hıçqıran hər misra canımdan qopur. Qəm yemə könlümün odu azalsa, axtarıb kül altdan çıxaracaqlar, barı bircə şeirim tər təzə qalsa. Çox geçdi, axşamın sazağı düşdü. Uçuşur havada qar dənələri. Gəlmisən, qapıda niyə durmusan? Gəlmisən, utanma, buyur içəri.